Salam dəyərli izləyicilər, sualımıza gedirik ki, uyğunluğu müəyyən edin. Ərəb xilafəti mövzuluğu dövrünə aiddir. Ərəb xilafəti təbii ki 630-dan 1258-ci ilə qədər mövcud olub. Dəndənəkan döyüşü deməli götürmək olar. İspaniya Krallığı 1479-dur, götürmək olmaz. Tiflis Müsəlman Əmiri 1121-dir, götürürük. Böyük Monqol dövlətinin mövcudluğu dövrü. Deməli, Batı xanın Avropaya hücum etməsini götürürük. Kalka 1223-dür, 1206-da yarandığı götürdük. Əmir Teymurun hücumu 1398-də götürməyəcək. Deməli, 1-də olur AC, 2-də AB, 1-də AC, 2-də AB C variantında verilib. Digər bir sualda Şirvanşahlar dövlətinin 14-cü əsrin 90-cı illəri və 15-ci əsrin 20-ci illəri tarixi üçün ümumi cəhətdir. Qızıl Ordu dövlətinin hücumuna məruz qalması. 14-cü əsrin 90-cı illərində Şirvanşahlar dövləti Qızıl Ordunun hücumuna məruz qalmayıb. Bunu götürmürük. Cəlalilər dövlətindən asılı vəziyyətdə olması. Cəlalilər Teymurilərdən asılı vəziyyətdə olub. Teymurilər dövləti ilə ittifaqda olması. 15-ci əsrin 20-ci illəri. Bəli, burada Teymurilər dövləti ilə ittifaqda olması. Məsələn, burada Əmir Teymurla, digər isə Şahruxla ittifaqda olub. Uyğun cavabımız ona görə də C variantı götürülür. Bu da C variantı uyğun cavab kimi götürək. Digər bir sualda gedirik ki, 1994-cü ilin yanvar və 2016-cı il aprel əməliyyatları nəticəsində bəzi əraziləri erməni işğalından azad edildi. Təbii ki, Horadiz əməliyyatı zamanı Cəbrayıl, Füzuli və Cəbrayıl istiqamətində olan bəzi ərazilər azad edildi. Buna görə də burada 1 ilə 5 C variantını uyğun cavab olaraq götürəcəyik.